Bir mobil şəbəkəni digərlərindən daha yaxşı edən nədir? Yeni texnologiya, əhatə dairəsi və bir də bu şəbəkəni quran insanların zəhməti. Bizim ən böyük uğurumuz xidmətimizdən məmnun qalan abunəçimizdir. Sizin doğmalarınızla daha yaxşı ünsiyyət qura bilməniz bizi daha böyük işlər görməyə ruhlandırır. Və biz birlikdə Azərbaycanın ən üstün və ən sürətli mobil şəbəkəsini qurmağa davam edirik. Dəyərli abunəçilərimiz və ölkəmiz üçün.